ففي جملة من الأحكام المشتركة بين عبادة وفيها 12 فصل. الأول في اشتراطها بالبلوغ والعقل. عبادة شرط ki بلوغ olsun ve عقل olsun. Hatta balık olsun. Yani hatta balık olsun. Yani o kişi ise muhtalim olsun, ehtilam olsun ve göbeğine aşağı tüşler çıksın ve onun sonrası 14 yaş yarım olsun. Bundan ibadet talep olunur. Neyin ki sahihdir? Uşağı vakti ibadet edilsen 7 yaşında 10 yaşında sahihdir ibadeti. Ama talep olunur onunla ibadet. Kala Abu Cafer aleyhisselam, İmam Bakır aleyhisselam buyurur. Avhalla ila Musa. Hazreti Musa'ya Allah tebaraka ve teala vahyetti. Ana uahidu ibadi, men cezalandırıram bendelerimi veya sevap veren bendelerime ala kadri ma a'taytuhum min el aql. Onlara ne kadar ağıl vermişim, o kadar onları cezalandırıram veya o kadar onlara mükafat veririm. Aql şarttı ibadette. Bir hadiste var. İnna Allah avha ila el aql. Allah teala aqla vahyedip dedi sana göre emredirem, sana göre nehyedirem, sana göre azap veririm ve sana göre senin basit üstünde sevap veririm. Sen olmasın ben sevap vermemin, azap vermemin manası yok diyor. İmam Sadık Aleyhisselam buyuruyor. Es-sevab el-kadri el-aql. Sevap aklın kaderindedir. Ennel gulam tecbu aleyhi el-hududu s-tamme. İmam Aleyhisselam buyurur. Gulam yani oğlan vacib de ona bütün hududlar. İza ihteleme. Yani bütün hadlar ona vacib. Yani eğer oğurluk edilse elini kesmelidirler parmakların. Ama şartı var. İza ihteleme. Eğer muhtalim olsa yuxuda, ondan beni çıksa yuxuda. Av belaga hamsa aşara sana ya 15 yaşına yetişe. Av aşara ya tüklene. Mesela o yerleri, koltuk altı, göbeği altı. Ve embete vel cariye litesi'a. Ama kendisi 9 yaşında. Bizim takvimle 8 yaş yarım. Oğlandaki 14 yaş yarım. Rivayet olunub ki, haddül buluğ ma avcabal hudud. Buluğun etti, ne kadardı o şey, o kadardı ki vacib eder hududu. Hudud ne vaxt vacib olur? Hemen onu saydığım vaxta. Hudud yani el kesmeye inşallah olmalı. Ve ruya, 13 sene fil gulam. Rivayet olunub ki, oğlanda 13 yaşdı. Bazı rivayetler böyle de 13 yaşdı, 15 yaşdır. Deyir, hamle olunub bu rivayetler, ala husulil ihtilam. Bazı vaxtlar oğlan uşağı 13 yaşında muhtelim olur. O da hudud ona vacib olur. Namaz da vacib olur. Şallah da ona vacib olur. Gezin ailesi böyle. Rivayet olunur. Hatta kızda da rivayet olunur. Selasu aşara sene fil cariye. Kızda 13 yaşam nakli olunur. Rivayette de var o. Dikkat ediyorsun. Ve humile bu rivayette. Çünkü rivayet kabadı da 9 yaş. Mezburuk bu rivayeti ki 13 yaş neye? Hamledirik. Ala ademe rüştiha kableha. Ki bundan kabak rüşt elemeyip o. Yani elə səfəhdir, belə deyək. Səfəhdir. Yəni, ağlı başında deyil. Ruşlu yoxdur bunu. Onda ona namaz vacib olmuş ki. Dikkat edirsən. Səfəhədir, belə deyək. Və əgər malı varsa, malın versin, dağıdacaq malı, vəli onun malı verə bilməz. O məni, həml olunur o. Ruşlu elə yoxdur bunun. Aydın onda. Amma belə möhtələmdir. Möhtələm də ola bilər, yuxuda, qadın. Və həmçinin o tüy çıxması da, axır heyz olması da o yaş 9 oldu qəmərinlə tutardı. O qadın yani hətta bu geçir. Kız. Bir hadisdə var qələm 3 nəfərdən götürürlər. Anis səbiyyi hətta yəhdəlim uşaqdan ta ehtilam olana qədər. Və anil məcnun hətta yufiq dəlidən ta sağalana qədər. Və anil naim hətta yəstayqif yatandan ta oyanana qədər. Yatan vaxtı insəzində eləsə ya kimsə öldürsə onun heç bir həddi olduğu yox. Rivayet olunub ki, inna avladel muslimin, müsəlmanların balaları, idha balagu ithnay aşara sənə. O zaman ki, yetişdilər 12 yaşa. Oğlan demesən, 12 yaşına yetişdi. Kanet lahumul hasanat, onlara xeyir işlər yazılır. Və idha balagul huluma, amma huluma yetişəndə, ehtilam olanda. Kütübət aleyhimun seyyiat, onlara günah da yazılırlardı. 12 yaşına sevap yazılır, günah yazılmır. Elə ki gəldi 15 yaş oldu qəməri ilə, yəni bizim evimizdə 14 yaş yarım oldu da günahdır yazdı. Sonra niyyət haqqında da rivayətlər var, niyyət sağlam olmalıdır ibadətdə. La əmələ illə bi niyyəh. İmam Səccad Aleyhisselam buyurur. Niyyətsiz heç bir əməl sayılmaz. Mütləq gəlin niyyət olmalıdır. Bəli, təvəssüliyyət var, bəzi şeylər var, orada niyyət vacibdir. Məsələn, əli pak eləmək, çünki o ibadət sayılmır. Niyyət də eləməsin, təsadüfən əlində idi suya pak oldu, bu yenə də pak sayılır. Amma qusulu təsadüfən aldı, sonra dedim ya
almışam, ameliyat eləməmdən təsadüf aldırmışam. Girdin, basayla çıxdın, ya qusulam, yox qusulamamsan. Sən niyyət eləməmsən ondan qabaq. Dəstəmaz namısın bu səhər. Və yox, kürkət namaz qılmırsan, sonra desən ki, qoy elə bunu sub olsun, olmaz. Və qalə Rasulullah sallallahu aleyhi və aleyhi, Allahın Peyğəmbəri buyurur, la qavlə illə bi əməl, əməlsiz söz yoxdur, mən boş-boş danışım, əməli yoxdur heç. Və la qavlə, yəni qavlə burada etiqat mənasında ola bilər ha, əməlsiz etiqat yoxdur, boş-boşa etiqat elə, əməlin olmalısın. Bəzi vaxtda qavlın mənası iki cür olur, etiqat bir çox vaxt qavl, qul, de, demək, danışmaq, söz. Sonra ولا قول ولا عمل همسن نه عمل var نه قول var illa bi niyetin yalnız niyetlendir niyet olmasa olan faydası yok. Sonra diyor ki ne قول var ne amel var ne niyet var ahıra bak illa bi asabete sunne sünnine uygun olsun niyetin de sazdı amelin de minik çok namaz kılmışsan etikadın da yaxşıdır ama namazı secdə düzeltmemişsen rükun düzeltmemişsen sünnine uygun gelmeyip namazın nedir batıldır ne olsun niyetin sana salamattı veyahut əqaidin salamattı veyahut əməlin düzdür məsələ mömin adamsın yox ondan dur gələk mütləq və mütləq əsabət sünnət ola yəni sünnətə yetişəsən əməlin sünnətlə uyğun ola və qalə Ali aleyhissalam İmam aleyhissalam buyurur innəmə əmalu bin niyyət əməllər niyyətlərinə hesablanır və innəmə li kulli imrin ma nəvə hər bir kişinin əməli niyyəti ilə ölçülür ma nəvə nə niyyət edirsən olur. Bir hadisdə var li yakun laka fi kulli şeyin niyyətun hər şeydə niyyətin olsun imam deyir hatta fin nawm vel akl hatta yeməkdə və içməkdə də və yatmaqda da yatanda da niyyət elə gənə yeyəndə də niyyət elə gənə ayda bunu yeyirəm sənə xatir durum dərsimi oxuyum quran oxuyum və ibadətimi eləyim mömin qardaşlarıma xidmət eləyim. Və qala Sadiq aleyhissalam imam Sadiq aleyhissalam buyurur innallaha yahsuru annasa ala niyyatihim yawmal qiyama Allah təala insanların niyyətlərindən diriləcək. Niyyətlərin əsas niyyət. Niyyət düz olmadı, sünnətin düz olsun lap. Sünnət düz əməl eləmirsən, namaz qılmırsan. Axı onun da faydası yoxdur. Hamısı bir-birinə bağlı olan şeylərdir. Bir hadisdə var, niyyətul mömin xeyrun min əməlih. Mömin niyyət əməlindən xeyirdir və niyyətul kafir şərrun min əməlih. Kafirin niyyəti isə əməlindən də şərdir. Yəni mömin bir də niyyət eləyir, 100 də xeyir iş görmür, amma birini eləyə bilir, gücü çatmır axı. Amma kafir çox pis şeylər niyyət eləyir, amma gücü çatmır bir də pis şey eləyir. O niyyəti əməlindən də güclüdür. Həmçinin mömində də belədir. Bir hədisdə var, niyyət əməldən üstündür və bilin ki, niyyət elə özü əməldən sayılır bir mənada. İmam deyir. Niyyət elə özü nədir? Elə özü əməldir. Bir hədisdə var, hər kəs yaxşı iş görməyi həmm elə, yəni niyyət eləyə, amma onu eləyə bilməyə. Onun üçün bir dənə savab yazdılar və hər kəs o niyyət elə və eləsə onu, əməlinə də eləsə, onun üçün onu da savab yazdılar. Amma günahda belə deyil. Günahda niyyət eləsə savab, günah yazılmır, amma eləsə bir də günah yazdı, onda günah yazılmır. Bir hadisdə var, kimin niyyəti, mən hasunət niyyətuh, zadallah fi rızqı. Hər kəsin niyyəti salamat olsa, Allah ruzusunu bol eləyər. Ma va'ufə bədən, amma qabiyyət aleyhin niyyə. Deyir, bədən niyə zəifləyir? Bəsən, halsız olsa namazı qılamırsa, deyir, çünki sənin niyyətin zəif olub ona görə. Niyyət zəif olmasa, bədən zəifləməz, hədis belədir.